Hidayet Raflı. Muharibədən sonra bir çox şəhid ailələrinə və müharibə əlillərinə dövlət tərəfindən mənzillər verildi və bu il Bakı şəhərində bu məsələ artıq tam həll olunacaq. Keçən il 3000 mənzil və fərdi ev verilmişdi. Bu il 1500 mənzil və ev verilir. Bu barədə Prezident İlham Əliyev 6 ayın yekunlarına həsr olunan müşavirədə bildirib. Bütövlükdə 1-ci və 2-ci Qarabağ müharibələrinin şəhid ailələrinə və müharibə əlillərinə 12500 mənzil verilib. Ermənistanda nə qədər verilib? Sıfır. Bir koma da verilməyib, bir daxma da verilməyib. Yəni, əlbəttə, biz Ermənistanla özümüzü heç cür müqayisə etmək istəmirik, amma bu reallıqdır deyə dövlət başçısı vurğulayıb. Ölkə prezidenti həmçinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması prosesinə də toxunub. 10 noyabr bəyannaməsi faktiki olaraq Ermənistanın kapitulyasiya aktıdır. Və müharibədə məğlub edilmiş tərəf kimi Ermənistan özlərinə öhdəliklər götürür. Və bu öhdəliklər orada açıq-aydın göstərilir. Və onlardan biri erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılmasıdır. Bu günə qədər bu məsələ öz həllini tapmayıb. Və biz dəfələrlə məsələ qaldırmışdıq. Ancaq Ermənistan bunu uzadır. Eyni zamanda biz Rusiyanın hərbi rəhbərliyi qarşısında bu məsələni qaldırmışdıq və bir neçə ay bundan əvvəl Rusiyanın Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsi Azərbaycanda səfərdə olarkən bizim Müdafiə Nazirliyinə söz vermişdi ki, iyun ayına qədər erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq bugün artıq iyulun ortasıdır. Bu məsələ öz həllini tapmayıb. Ermənistan 10 noyabr bəyannaməsinə zidd olaraq bu öhdəliyi yerinə yetirmir. Rusiya sülh məramları, hansı ki Rusiya tərəfi də 10 noyabr bəyannaməsini imzalayıb, onları buna məcbur etmir. Və əlbəttə ki, bu dözülməz vəziyyətdir. Çünki erməni silahlı birləşmələrin Azərbaycan ərazisində qalması tamamilə qəbul edilməzdir. Biz qalib ölkəyik. Biz öz ərazi bütövlüyümüzü bərpa etmişik. Və əgər Ermənistan Azərbaycan ərazisindən öz silahlı birləşmələrini çıxartmaq istəmirsə, onda açıq bizə bunu desin. Biz də işimizi bilək. Və bizim cavabımız nə olacaq? Onu bəlkə də indi demək yersizdir. Ancaq bu, 10 noyabr bəyannaməsinin kobudcasına pozulması deməkdir.